Onun fikrincə, Şimali Koreya özünün atom raket proqramını inkişaf etdirirsə, dialoq naminə dialoqun heç bir mənası yoxdur. Deyin 19-da Şimali Koreya və Koreya Cümhuriyyəti, Şimalıların Pxençxanda keçiriləcək qış olimpiya oyunlarında iştirak etməsinə dair razılıq və dialoqun bərpa edilməsinə nail olub. İki Koreya dövləti arasındakı mübahisəli ayrıcı xəttin keçdiyi Sarı dənizdə hərbi olayların qarşısını alması məqsədi ilə hərbiçilər arasında qaynar xətt bərpa edilib. Bu arada Şimali Koreyadan gəlmiş 12 qadın buzlu hokkey oyunçusu cümə axşamı sərhədi keçərək Cənubi Koreyaya gəlib. 1950-ci illərdə baş vermiş müharibədən bəri ilk dəfədir ki, tərəflər Vahid Koreya Olimpiada komandası təsis edirlər. Qırmızı və ağ qış gödəkçələri geyinmiş oyunçular üzərində DPR Koreya, Koreya Xalq Demokratik Cumhuriyyətinin abbreviaturası emblemi sərgiləyən oyunçuları, cənublu takım yoldaşları və takımın Amerikalı məşqçisi gül dəstələri ilə qarşılayıblar. Görüş Cənubi Koreyanın Çinçeon təlim mərkəzində baş verib. Şimal və Cənubi Koreyanın oyunçuları bir neçə gün ayrıca məşq etdikdən sonra arenada bir araya gələcəklər. Vahid takımın ilk yoldaşlıq oyunu 15 bəhməndə İnçeonda İsveçə qarşı olacaq.